Ay başına dönüm. Onu az yedin. O senin canına ziyandır. Çok yeme olmaz. Ay amir. Sana kadınım. Senin neçə yaşın var? 58 yaşım var. Niye soruştun ki? Hay amir. Sana kadınım. Allah ömür versin sana. Ben əmimi 95 yaşı var. Ama cümrahtır. He maşallah maşallah. Ne yaxşı o 95 yaşında elə cümrahtır. O da alça yiyir. Yok amir. O heç kimin işine burnunu soxmur. Vay, bu natik dölü. Ha bu yine çivi ya. Vay natik. Ha bu ne ya? Eşen qadağan, nə təsir? Eşen kimdir? Mənəm, Seymur. Uy, hə, Seymur, sənsən qadağan. Ay, Nati, sən yenə niyə bu boyda içirsən? Nə içmişik ki? Üç nəfərə bir litr araq almışdıq, dəmə? Hə, deməli, üç nəfərə bir litr araq almışdınız. Və yaxşı, sən niyə bu qədər piyan olsan? Ona görə şey qadağan, iki nəfər gəlməmişdi, təhdən içmişəm. La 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 Ramaya çok pisdir. Mən inanırsam bir ayda evə yarım kilo ət ala bilmirəm. Sən çox yaxşı başa düşürüm, qardaş. İndi çətin zamanlardır, hamı elə dolanır. Ay, qardaş, deyəmə, ürəyim xarab, ürəyim xarab ol, ürəyim xarab ol. Sən inanırsan, bir həftədir uşaq məndən oyuncaq istəyir. 3 manat nədir? Ay, mən 3 manat nədir, onu tapa bilmirəm ki. Uşaqla bir hədiyə alır. Kim yalır, ay, kim yalır? Ağlama, qardaş, ağlama. Möhkəm ol, möhkəm. Ay, qardaş, sən subay olansan, məni başa düşə bilməzsən. Mən atayam, ata. Mən uşağımı 3 manatlıq oyuncaq ala bilmirəm. Ay, mən nətən atayam, mən çin yanıq, ha? Mən də ağarım, ha? Mən nətən ailə başçıyam, ha? Demə, evimə yarım kilo ət ala bilmirəm. Bu nə öyrəm? Qardaş, belə dərd olmaz. Sonra da deyirlər ki, natiq piyans qara verir. Ha, qardaş, mən işimim, bə kimmişsin, ziyanım yanır. Vur, qardaş. Səhsən mat 40 qəpik. Ham elə bir ki, xoşumdan çirəm. Ay, qardaş, mən uşağımı şümahtıq, oyuncaq ala bilmirəm. Ay, evimə yarım kilo ət ala bilmirəm, qardaş. Allah, üstü qalsın. Ay, mən nə ağrım. Salam canım. Beş üstümdə 100 qram araq ola. Məzələnsən məndən.
Mən də arıq var, görəm sən qoyun otaram sahədə. Yaxşı qadağam, yaxşı. Mən sən 100 qram arağın ola. Ay, sən nə sırtıq adamsan, bəyək demədim, mən yoxdur. Yer gedə budan. Yer get budan. Aran səyidə bu. Akoy! Yoncağın yiyib köpə gətəri. Ürün əyəqin altına, təlləm nə demək, 500 qram arağın olar. Nəhlə sənə köş şeytən, bax, sağa axırın səfər deyirəm. Sən bir də gəl mənə araq istəsən, səni o qulaqlarından bu ağaca mismar deyəcəm. Gel buradan! Nə gəldin? Hey qadaqam, bir dənə söz deyim, baba, indi mənə. Xaş eləm, evlənmə, bir dənə söz deyim. 5 yaşında mismar ola. Nə gəzirəm mismar üstümdə? Yoxdur. Bəs çəşiş ola, bəsə, çəşiş. Çəşişim də yoxdur. Nə yoxdur, əmi. Laf yaxşı. 5 yaşında 100 qram arağın ola. Ən çətin fən odur. Mən bir dəqiqə dayan. Buyur, bunu tutun, zəhmət olmasa. Bu nədir? Mel. Mel nədir? Təbaşir. Nə edəcəyəm bunu? Zəhmət olmasa bir dənə kürəyimə kvadrat çəkin. Nə? Kvadrat çək, çək. Çəkdin kvadrat? Bəli, bəli, çəkmişəm. İndi o kvadratın içində həm üfüqi, həm də şaquili xət çək. Aha, çəkdim. Deməli, balaca kvadrat yarandı. Bəli, bəli. İndi o kvadratın içində 1, 2, 3, 4 rəqəmlər. Aha, yazdım. İndi o kvadratın çölündən aşağıdan yuxarı doğru A, B, C, D yaz. Aha, bunu da yazdım. Deməli, orada C, 3 kvadratını tapdım. Tapdım. Qadan alım, oranı qəşəyə qaşıdana ölürəm bəyəxtan. Qadağam 18 mat 70 qəp Heç nə qadağam, kaşədə qoy bunları salafana qoy Salafan pulla ne qaqa, yeşəsindən verir balacasından Yeşəsi qadağam salafan Balacası 3 qəp idi, yeşəsi 5 qəp Lazım deyə salafan, 5 qəp yarı cümlə qaladır Bildim, nə hamısını olacaq, tam olacaq, nəraq, heç səbir ol, bəsən bir heç səbir ol. Ya, bildim, aşkım, yox, yox, elə də öl, yox. Aa, bildim, nəraq ol, aşkım, hamısı olacaq. Nə, alo, alo, səsin gəlmə, qırq-qırq gəl səsin, alo, alo.
bildirir və yatağa. Nə qarar edirəm, əmə? Nati, nətərsən? Ay, nə olur? Yaman kefsizsən. Bilmirsən, mən 2 gündən sonra evlənməm axı. Hə, bilirəm, hə, təbrik eləm, dəvətnaməni də gəlib çıxdı. Sən şanslı olansan, sən bilsən nətər kimin qızını alıbsan özə? Şanslı olmaqla şanslı yemək o baxımdan, düzdür. Prostu, mən özüm bilirsəm və 2 ildir bundan danışıram, görüşürəm də, telefondan bütün günü danışıram. Amma bunun səsini kəsə bilmirəm, bütün günü danışır, dır, nə qədər danışma olur. Axırda ad boy verirəm, bezirəm. Burada nə var ki, Ağay? Əgər sevgilisizsə, bu danışmaq normaldır, sevgililər danışır da, bəh. Orası elədir, düzdür. Bax, indi mən bundan danışanda bunun səsini, nokrofqasını basıram, bunun səsini belə kəsirəm. Mən bir şeyə çatdım ki, mən evlənəndən sonra bunun səsini nətər kəsəcəm. Ay, bir şamiş. Ay, sen müəllimin deyilmə o? Hə, baba, mən müəllimim. Ay, əmiriş, qaç gizlən. Niyə, ay, baba, niyə gizlənim ki? Abala, görmüşsən ki, müəllimin gəlir oradan. Ay, üç günü dərsə getmirsən, qaç gizlən lan, ha? Yox, ay, baba, mən yox, sən qaç gizlən. Niyə qadağan, niyə? Yox, ay, baba, mən müəllimə demişəm ki, babam rəhmətə gedib, ona görə üç gündür məktəbə gəlmirəm. Qadan alımsan qaç gizlən. Mən ölmüşəm, əşəm. Yaxşı, dana, yaxşı bildim, əb olir, ə. Oğlum, ə, çünki... Hər nəsildə bir dənə keyfiyyətsiz adam olur, ə. Onsuz da əsəbləşirəm, bu pəhriz saxlayanda ac qalam deyən əsəbim oyanır. Ə, pəhrizdəsən? Ə, qabaq, mən də sənin üçün belə kökürdüm. Bir dənə diyetolog var idi, onun yanına getmişdim. O mənə arıqlatdı. Nətər arıqlatdı ki? Bir dənə qəşət cədvəl vermişdi, elə o cədvəldən gedirdim, qəşət canı arıqlamışdı. Nə cədvəl idi ki? Deməli, həftənin birinci günü bir tikə qara çörək yiyirsən. Həftənin ikinci günü isə bir stəkan adi qatıq yiyirsən. Deməli, üçüncü gün 5-6 dənə zeytun, dördüncü gün isə bir dənə xiyar və beşinci gün bir dəstə petruşka, altıncı gün isə ancaq su içməlisən. Hə, başa düşdüm, bə, yedinci günü? Heç nə, yedinci gün molla gəlir, deyir, ay cəmat, mərhuma haqqınızı halal edir. Ay, axtıra zarafat edirsən, nə edirsən, nə şey ciddi alsın, nə yəyə? Bir nəfəs al, nə olur, vay, sən niyə qaçsan? Ay, eşitdim eşən ölməni. Məsələn, nə vaxt oldu, hə? Ay, bu gün yanan bina var idi, orada öldü. Yazıq yanı bölübdü. Ay, yox, özünü pəncərədən ata bilibdi. Hə, yəqin onda yerə çırpılıb ölübdü. Ə, yox, özünü atanda yerdə fövqalarda belə rezinə çadır yoxdur, ondan qurubdur. Onun üstünə düşüb, qayıdıb geriyə. Onda geriyə qayıdıbsa, yanıb ölübdü, ha? Ə, yox, gedib yola düşüb kamaz kesəndə. Hə, bildim, yazıq onda kamazın altında qalıb ölüb. Yox, kamazın yükü rezin idi. O da rezinə dəyib, qayıdıb binaya düşüb. Hə, da binada yanıb ölüb. Ə, yox, gördülər ki, tuta bilmirlər, axıda ofçular tüfeklə vurub salıblar yerə.